Dilas telli sazım şırman elinler, Dilas telli sazım şırman elinler. Gel gede Qazağa bir salam verin, Gel gede Qazağa bir salam verin. Vakitle bir yerde çıdır düzülde, Vakitle bir yerde çıdır düzülde. Güzel Qarabağa bir salam verin, Güzel Qarabağa bir salam verin, Güzel Qarabağa bir salam verin. Açan sözlə qahrın şeyin süpürəsi Açan sözlə qahrın şeyin süpürəsi Hər elə oymağa bir salam verin Hər elə oymağa bir salam verin Hər elə oymağa bir salam Təşəkkür edirik, çox sağ olun. Aşıq Əhmədin çox məşhur bir bəstəsi ilə, bir poeziya nümunəsi ilə bütün könül dünyamızın tamaşaçılarını salamladınız. Çox minnətdarıq edirik sizi yerinizə alaq. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördük sizin hər biriniz. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli, Aşıq Əhmədin gözəl bir bəstəsi ilə proqramımıza aşıq elan etdik və mən də elə bu poeziya nümunəsinin digər bir nümunəsi ilə davam edərək deyirəm ki, Aşıq Əhməd yazırdı bir vaxtlar ki, bülbül kimi vəcdə gələ bilmərəm, günəşim olmasa, gülüm olmasa, yetişməz ellərə sözüm, söhbətim, kamanım olmasa, simim olmasa, dilsiz pərdələrə dil açmaz simim, vətənim olmasa, elim olmasa. Bəli, o vətəndən, millətdən, onun dəyərlərindən aldığını vətəninə, elinə, obasına qaytarırdı Aşıq Əhməd poeziyası, Aşıq Əhməd şeiri. Ümumiyyətlə, 2 əsrin, 20 və 21-ci əsrin qovşağında yaşayan Aşıq Əhməd, ümumiyyətlə, sağlığında da, dünyasının dəyişəndən sonra da həmişə, ümumiyyətlə, dinləyicilər tərəfindən, oxucular tərəfindən qəbul olunan bir sənətkar idi. Çünki o sənət fədaisi idi. Onun, ümumiyyətlə, ürəyində yatırdığı min-min dastanlar, belə deyə, dastanları ilə, sözü ilə, söhbəti ilə o həmişə məclislər yaraşığı olub. Bəli, biz ümumiyyətlə onun qələmə aldığı hər bir şeir, istər qoşma olsun, Tərcüməsi Müxəmməz, Ustadnamə, Dastan, Dodaq dəyməz və s. və ilaxı hər bir ümumiyyətlə hikmətli fikirlərin təcəssümünü özündə birləşdirirdi. Yəni, o həmişə oxucusunu və dinləyicisini düşüncəyə təhrik edirdi. Bəli, biz bugün yenə yaddaş üçün deyirəm ki, Aşıq Əhməd poeziyasından o dünyaya köklənəcəyik. Və bu minvalla da çoxlu sayda bir-birdən maraqlı və dəyərli qonaqlarımız var, sosial ustadlarımız var. Deyir, Aşığın dilin aşıq daha yaxşı bilər. Elə bu minvalla da Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Aşıq Sənəti Kafedrasının rəhbəri Aşıq Əhliman müəllim bugün qonağımızdır. Həm də Aşıq Əhmədin çox sevimli tələbələrindən və eyni zamanda Mədəniyyət və İncəsənət Universitetinin tələbələrlə birlikdə bugün Bəli. Əhliman müəllim təşrif buyurub bizim verilişimizə, proqramımıza. Hər birinizi ürəkdən salamlayıram. İshadı Təbriz. Elə birbaşa nəfəs almadan təqdimata keçdi ala. Bugün bəli, Təbriz nəfəsi də var bəli, bugün. Bəli, İsa Qaraxanlı. Sonra Şəmşəddi. Xatirə xanım bugün. Bəli. Elçin Rəşidoğlu. Qəlbi Nurdur. Qəlbi Nur İbrahimli. Bunlar hamısı. Qəlbi Nur birbaşa Aşıq Əhmədin tələbəsidir. Aynen, güzel. Sonuncu tələbəsi Qəlbi Nurdur. Bəli, Qaldı ki, ansamblla da tanış edeyim. Ansambl Balaban Salanımız, Süleyman qardaşımız, Qarman Salanımız, Fərid,
o da sintezatorda Coşkun qardaşımız, Azər qardaşımız, Telman hər birinizi ürəkdən salamlayırıq. Atalarımızın gözəl bir misalı var. Əhva müəllim, siz də xoş edib səfa gətirmişsiniz bu arada. Böyük bir istəklə də bugün sizinlə bu Aşıq Əhməd poeziyasını yetərincə çözəcəyik. Bəlkə də bildiklərimiz var, amma bəlkə də bildiklərimiz bu poeziyayla bağlı daha çoxdur. Amma dələrimizin gözəl bir fikri var, deyir, qızıl açar, qapını açar. O açar sizdən. Yox, açarı təklif etmək bizdən, açması sizdən. Buyurun. Yaxşı tanıyıram, ustadım olub, əhləhal adamın quludur Əhməd. Baxanda tanıyır insanı üzdən, hamının qəlbindən halıdır Əhməd. Açıb neçə-neçə qıful bəhdəri, adı gəzir şəhərləri, kətləri, mənlə razılaşsın söz zərgərləri. Dövründə ələskər, alıdır Əhməd. Əhməd, ustadımız Əhməd çox böyük, zəngin adam idi. Allah rəhmət eləsin dünyasını dəyişən ustadların hamısına. Dünya sözlə idarə olunur. Müharibələr sözlə başlayır, sözlə deyə yatır. Doğru, Əhməd müəllim. Düzdür mü? Bəli, doğru. Şairlər də sözün mıncıq kimi safa düzənlərdilər. Aha, bəli. Nizami Gəncəvinin bir şeiri var, Allah rəhmət eləsin, deyir ki, Peyğəmbərlə birgə gəlir şairlər, sevinci üzdədir qəmi dərində. Onlardır dünyanın dərdi sərini, daşıyıb aparan çiyinlərində. Şairlər sözə cilav verir, sözü nətər deyim, istiqamət verir, sözü istədiyi istiqamət verir. İndi baxır da o sözü deməkdən deməyə. Deyir ki, mənim öz şiirlərimdən deyirəm ki, adam var sözündən şəkər süzülür, adam var danışsa ətin tökülür. Aşıq Əhmədin şiirləri hamısı ölçülüb, biçilib, elə bir sözü tərəziyə qoyub çəkmişsən. Tərəziyə deyir, sənətkar öz əsərində seçilər söz kəsərində. Aşıq Əhmədin şiirlərinin çoxusu, Ustadnamələrdir. Ustadnamələr də doğru yol göstərəndir. Ümumiyyətlə, aşıq şeirin, belə deyək də, eldiliyinə deyəsək, şəkilləri, qoşmalar, təcinslər, müxəmməslər, ustadnamələr, dodaq dəyməzlər, dastanlar. Amma aşıq Əhməddə əsas xətt hansı idi? Yəni, daha çox aşıq Əhmədin hansına, məncə, dastan daha çox yaradılır. Çox. Əvvəl o dastan danışanda məclislərdə, mən onun məclislərində böyümüşəm. Bizim kəndimiz qədim kəndi, Bərküşat kəndi, Ucar rayonun Bərküşat kəndi. Mən 9-cu, 8-ci sinifdə oxuyurdum. Aşıq Əhməd gələndə bütün insanların hamısını ram eləyirdi özünə. And olsun Allaha, o dastan kitabları məndə var idi. Oxuyurdum, gedib dastanı görürüm, Aşıq Əhməd deyən söz yoxdur burada. Deməli, Əhmədin özünün öz yaradıcılığı var idi. Bəli, bəli. İnsanları Ədəbərkan məktəbinə döndərirdi el məclislərini Aşıq Əhməd. Doğru. Aşıq Əhməd çox ümumiyyətlə, o dastanların mahiyyətinə, mövzusuna bir qədər sonra danışacaq. Amma siz uzun illər, elə dediniz, dünyasını dəyişənə qədər mən özümü onun tələbəsi hesab edirəm. Elə indi də mən onun tələbəsiyəm. Öncə bu fikri dediniz. Ümumiyyətlə, yaxşı bir fikir var, deyir, ustadı asta olan şagirdi usta olar. Bəli. Nə deməkdir bu? Necə? Ustadı asta olan, şagirdi usta olar. Hə. Yəni, müəyyən qədər, bax, bu qədər uğurlara imza atmışsınız müəllimizin, belə deyək də, hansı cəhdi sayəsində? Mən bir də deyirəm... Yəni, ondan daha çox götürdükləriniz nələrdir, Əhvan müəllim? Görüb götürdükləriniz, belə deyək. Aşıq Əhməddən elə mənim nə görüb götürmüşəm, hamısını ondan görüb götürmüşəm. Bir ikiyə sahib olmaq. Ondan əvvəl Aşıq Fərhad var idi bizim rayonda, Şilyan kəndi var orada. Çox gözəl aşıq idi. Çox gözəl aşıq idi. Aşıq Fərhaddan mən çox bəhrələnmişəm. Sonra Aşıq Şakirdən bəhrələnmişəm. Aşıq Əhməddən, Aşıq Məmməd Ağadan, Aşıq Pənahdan, Şirvan aşıqlarının hamısından. Amma mən Əhmədin yolu ilə getmişəm. Fərhadın yolu ilə getmişəm. Çünki bu... Yəni, o yolların başqa yollardan fərqi nədədir? Bax, bir dinləyici olaraq bunu mənə izah edəyim. Çox gözəl sual verirsiniz. Əvvəla o qədər mən nətər deyim, yüngülləşirəm ki, sizin kimi insanlarla yol-yol boşalanda. Çünki gərək insan insanı duysun.
İnsan insanın sözün kəsməsin. Onların fərqləri, hərəsi bir məktəb idi onlar. Səhərə xanım. Düşürdün Aşıq Əhmədin məclisinə, deyir, nəyə Allah'ın məclis tutarmıydı. Əhməd kişi ləl xırdalıyır. Onun sənətinin gücü sözünün qüdrətində idi. Sözünün. Aşıq Şakirin məclisinə düşürsən, deyirsən, ay Allah bu toy niyə qutardı, bu məclis niyə qutardı. Şakir rəhmətli həmi muğam oxuyan idi, həm də aşıq sənətinin ustadı idi də bunu. Yəni, onların fərqləri, hərəsinin özünün öz dəsti xəddi var idi, öz yolu var idi. Gəl onun əsərlərinə, şeirlərinə, qoşmalarına hal-hazırda müraciət eləyək Əhliman müəllim. Deyir, sənətkar öz əsərində daha yaxşı görünə bilir. Sənətkar öz əsərində, seçilir söz kəsərində. Deməli, bugün tələbələrimiz ki, çox üzr istəyirəm, müdaxilə eləyim, təşrik buyurublar. Onlar hər biri bugün ancaq Aşıq Əhməd poeziyasına müraciət eləyəcəklər, yəni oxuya ifa eləyəcəklər. Çoxlu sayda dillər əzbəridir. Bəli, Aşıq Əhmədin sözü el sözüdür, şeiri el dilidir. Deyir, cahandan köçənlər qayıtmır hələ, min surət çürüyür. Cahandan köçənlər qayıtmır bir də, min surət çürüyür bir qarış yerdə. Saatlar, təqvimlər, saniyələr də insanın ömrünü parçalayıb bölmək üçündür. Vəfasız dünyanın ikidir üzü. Ağlı qaralıdır gecə gündüzü, o bir vəfa əcəl bir gündə bizi həyat səhnəsindən silmək üçündür. Əhməd, görürsən ki, indi hər tində min qırğın silahı kəşf olur gündə, bəs onlar bilmir ki, vaxtı gələndə yaranan hər insan ölmək üçündür. Niyə deyir, topla tüvəklə qırırsınız ey cəmatı, insanları? Hərəyə Allah Teala dünyaya gətirdiyi kimi, Allah Teala özü də dünyadan aparacaq. Olsun, Əhliman müəllim, gəlin xarş edirəm, bir mikrofona yaxınlaşaq, sazımızı götürüb, bir ifanızla davam eləyək. Mən gözüm üstə. Bir qamarlayıb dünyanı dördəlli tutan insanı, unutma ki, yığdığın hər şey sənə qalacaq. Cahangirlər, fatihlər nə aparıb dünyadan? Dünya öz mülkünə özü sahib olacaq. Nəzər yetir anadan doğulduğun ilk günə. Qandan başqa bir köynək giymişdin məyninə. Əlləri boş gəlmişik biz bu vətən mülkünə. Gedəndə də əli boş bizi yola salacaq. Bu dünya öz mülkünə özü sahib olacaq. Aşıq Əhməd, ölüm var, onu hər vaxt sal yada. Var devlətə aldanıb özünü atma oda. Yara, yaşa, bir iz qoy. Sən bu qoca dünyada, dünya bir yandan dolub, bir yandan boşalacaq. Bu dünya öz mülkünə özü sahib olacaq. Dinləyicilərə can sağlığı arzulayıram. Oxuyacağım mahnıda, rəhmətli Aşıq Əhmədin Səməd Vurğunla görüşü olub Səyyarə xanım, Muğan torpağında. Deməli ki, Səməd Vurğun ova gəlir, deyiblər ki, Səməd Vurğun soruşur ki, bu yerlərdə Aşıq Əhməd adında bir cavan adam eşitmişəm, onun şiirlərimə ləzzət eləyir. Tez maşın göndəriblər, Aşıq Əhmədə aparıblar. Səməd Vurğunla görüşər. Deyir ki, gördüm, deyir ki, 5-6 nəfər hürmətli qonaqlar da çöl təbiətin qoynunda sübrəsib çörək yerlər. Biri deməyə dedi ki, bizim deyir katib, rayonu katib. Aşıq, bu adamı tanıyırsan? Dedim, yox. Birdən el oldu, deyir ki, bu adam dedi, ofisin başından papağı götürdü. O papağı gördüm, ha, Səməd Vurğundur, saçlarından takdı. Dedim, o Səməd Vurğundur, elimizin, obamızın 5 şairidir. Tanış oldular. Dedi ki, Aşıq Əhməd, sənin şiirlərimi mən eşitmişəm. Tali tərəqidən salsa insanı, atılıb düşməyin nə mənası var? Bir bulaq ki, öz-özündən qurusa, yüz yerdən eşməyin nə mənası var? Bu şiirin tarixi çox böyükdür. Dedi ki, sənin de şiirin de acıtması, balatası çox güclü olur. Hə, bəs dedi, mənim ceyran şiirimə bir nəzirə yaza bilərsən? Dedim ki, şair, mən onu çoxdan yazmışam. Belə, dedi, bəli. Dedi ki, onda deyinən görəm. Aldı görək.
görək Səhət Qurğunun Ceylan şiirinə yazdığı Ceylanım şiirinə. Ey, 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 ey. Ovçudan küsmüsən yoxsa çəməndən? Ovçudan küsmüsən yoxsa çəməndən? Başalım gedirsən hara ceylanım? Vay doyunca bahrım gözel hüsnüne Sen şair vurgun tanıdın mene Sen şair vurgun tanıdın mene Vay maram düşersen tona ceylanım Vay maram düşersen tona ceylanım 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 Kara göz ceylanım Söyle kim gelirdi buna ceylanım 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 kara göz ceylanım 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 kara göz ceylanım Çox sağ olun Əhlvan müəllim Ürəyinizə sağlıq gəlin zəhmət olmasa yenə bu boluca ürək dolu söhbətlərimizi davam elətdirək Musiqişlərə təşəkkürümüzü bildiririk. Bəli, əziz tamşaçılar, bizə yeni qoşulan əziz Könül Dünyamızın tamşaçıları daha xoş gördüsün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bir balaca tərcümə-i hala deyirəm, istəyirəm nəzər sala. Aşıq Əhmədin Kürdəmirin Cağırlı kəndində dünyaya göz açıb 1920-ci ildə Aşıq Əhməd. Ancaq burada bir məqamı xüsusilə qeyd etmək istəyirəm ki, o öz xatirələrində sağlığında qeyd edirdi ki, ümumiyyətlə, onun uşaqlığı çox əzab, əziyyət, istirab içində keçib. Səbəbi olub ki, onun atası Ədil bəy Sovetləşmə dövründə ilk repressiya qurbanlarından olub. Deməli, 4 yaşından Aşıq Əhməd anasının himayədarlığı altında böyüyüb. Amma onun sənət yolunun müəyyənləşdirilməsi mən dinləyici olaraq elə düşünürəm ki, onun təməl daşını anası qoyub. Səbəb odur ki, onun anası ümumiyyətlə çox sənət duyan, sənətə bağlı bir insan olub, yəni ədəbiyyat sevər bir insan olub. Çünki Aşıq Əhməd qeyd edirdi ki, hələ uşaqlıqdan Əsli və Kərəm dastanını anam mənə öyrətmişdi. Və ümumiyyətlə onun həyat yolu çox tərcümə halı çox maraqlıdır. Orada qeyd olunur ki, 1941 və 45-ci ildə Böyük Vətən müharibəsində də iştirak edib, hətta buna görə o fəxri ordenləri də alıb və daha sonra o müharibədə yaralandığından vətənə geri qayıdır, dönür. Və ilk kitabı 1965-ci ildə işıqızı görüb, səhv eləmirəmsə, həm də Aşıq Əhməd fəal, ümumiyyətlə, yaxşı istedadlı şair aşıq olmaqla yanaşır, həm də son dərəcə fəal ictimaiyyətçi də olub, yəni ictimai fəaliyyəti yüksək olub. Çünki o Kürdəmir rayonuna dəfələrlə deputat da seçilib. Aşıq Əhməd böyük el aqsaqqalı idi. Aqsaqqalar Birliyinin üzvü Bəli. Də olub, şurasının üzvü də olub vaxtıyla. Aşıq Əhməd qanışın barışdıran adam idi. Bizim qonşu kənddə birin əlində tüfəng atılıb, dəyib başqasına. Bəli, bəli. Ərsəndə bu qəsdən olmamışdı. Aha, bəli. Amma o zərər çəkən şikayət eləyirdi, nə bilim, nə, heç kim bunları barışdıra bilmirdilər. Bəli. Aşıq Əhmədlə Aşıq Şakir gedib onları barışdırmışdı. Onlar sonra bir-birindən qız aldılar, qız verdilər. Yəni, təbiət etibarilə həmişə barışdırıcı mövqədə olan bir insan Bəli. Olub, aydındır. Ona görə də Aşıq Əhməd, bir də deyirəm, çox samballı adam idi, yerin bilən adam idi, ağır təbiət adam idi, ağayan adam idi. Bəli.
sözünün yerini bilen bir de deyirəm. Özünün şeirlerinin birinde deyir ki, söz var ki, qaytarıb udmasan olmur, söz var məqamında deyəsən gərək. Şəkər dert verirsə, yeməsə xoşdur. Zəhər şəfa verirsə, yesən gərək. Gör sözə nə tər... İstədiyiz, qiyməti verir də. Onun bir şeiri də var, səhmələməmsə. Sətrə mənası belədir. Zəka çeşməsinin bulağı gözü sözdür. O söz ki, hər cəfaya baş endirməz. O söz ki, yəni mərdə namərdə dostu düşmənə qurban verməz. Yəni o söz ki, qədadan qədaya bəli, şikayət etməz. Sözün deyir ki, onun söz haqqında çox şeiri var. Eşitçilik sözlərin məqamında sus. Ürək bulandırar, çörək də dussuz. Ağzından çıxmamış sözün veçin pus. Gör cana yatmasa, danışma dilim. Sözünün odundan alışan sönməz. Ağılsız söysə də ağıllı dinməz. Atılan ox kimi söz geri dönməz. Hədəfi tutmasa, danışma dilim. O qədər belə sözləri deyir ki, dur buradan. Əyləş buradan, dur buradan, abala, məclisə elə danış, deməsinlər dur buradan. Elə belə toyxanada məclislərdə deyirdi. Bəli. Çünki gördü ki, biri qulaq asmır. Haradasa 200 nəfər, 300 nəfər adamın diqqətini pozur. Rəhmətlik Diyanır dəlində saz. Dastan danışır axı. Bəlkə də çoxu belə bədahətən gələn bir şeylər idi. Bəli, dastan danışır. Cəmat deyir ki, dinlədilər deyir ki, aşıq nə oldu? Deyə heç nə, mən oğlana qulaq asıram, qoy o qutarsın, sonra mən başlayaram. Cəmat nifrət hissi ilə baxır ha o səs zalana, qulaq asmayana. Orada o bayatını deyirdi ki, əziyyəm, dur buradan, əyləş buradan, dur buradan, məclisə ilə danış deməsinlər. Deyir. Sözü hədəfə vuran adamı idi bir sözlə. Aydındır. Ümumiyyətlə, aşıqlar müraciət etməklə yanaşı, Aşıq Əhməd poeziyası həmişə xanəndələrin də repertuarını bəzəyib. Bəli. Mən elə istəyirəm ki, bu dəqiqələr üçün cəzə verərsəniz əgər, bizim Respublikamızın əməkdar artisti Təyyar Bayramovu dəvət eləyir studiyamıza. O da özün bugün Aşıq Əhməd poeziyasına öz töhfəsini versin. Və hal-hazırda əlimizdə bir material var. Əhməd müəllim, filologiya elmləri doktor, professor Məhərrəm Qasımlı. Aşıq Əhməd poeziyasına da onun da özəl bir münasibəti var. Gəlin o sujet izləyək, Təyyar bəyin çıxışını dinləyək, daha sonra söhbətimizi davam etdirəcəyik. Könül, dost axtarıb yar seçən zaman, demirəm qaşından gözündən tanı. Yoxla ilqarını, cəsarətini, onu əməlindən, işindən tanı. Deyən Aşıq Əhməd Rüstəmov da 20-ci əsr aşıq poeziyasının görkəmli nümayəndələrindən biridir. Məhərrəm müəllim, istəyərdik Aşıq Əhməd haqqında bizə öz xatirələrinizdən danışasınız. Aşıq Əhməd Rüstəmov təkcə gözəl saz çalmağından, gözəl ifa mədəniyyətindən xalq arasında sevilmirdi. Xalq onu həm də gözəl bir şair aşıq kimi tanıyırdı. Və o mənada elə Şakirin də, Məmməd Ağanın da ona bağlılığı bu şair aşıqlığındaydı. Əhməd Rüstəmovun elə ilk illərdən dillər əzbəri olan bir şeiri var idi ki, sonra elə onunla bağlı olan mahnı da istər aşıqlar arasında, istər xanəndələr arasında Əhməd gözəlləməsi adından yayıldı. Və dil açdı elli sazım Şirvan elindən gəl gedək Qazağa bir salam verək. Şiirində bütövlükdə Azərbaycanın xəritəsini cızdı. Biz bu şiirdə Qarabağda görürük, Mili, Muğanı, Şirvanı, hər yeri görürük. Səmət Urğunun əyağının dəydiyi yerlərə müqəddəs torpaq kimi baxan bir şair ürəyini görürük. O mənada, belə deyək ki, Əhməd Rüstəmovun bu şiiri bəlkə də hər gün Azərbaycanda səslənən yeganə şiirlərdən biridir. Bizim tariximizin yaxşı bilicisi idi. Nadir halda, aşıqlarda elə tarix biliciliyi olur. Əhməd kişidə də var idi. Əhməd kişi muğam sənətinin, aşıq sənətinin üzü qovşağını təşkil edən bir sənətkar idi. O, muğamın bütün guşələrini, şöbələrini çox rahatçılıqla izah edə bilirdi. Tək-tək aşıqlardandır ki, onun repertuarı təkcə Şirvan aşıqlarından ibarət deyildi. Yəni, Şirvan aşıqlarının havacat repertuarından məhdudlaşmırdı. Çox rahat şəkildə o tutam ki, Dübeyti havalarının, Qaraçının, Kərəm gözəlləməsinin və Dilqəminin və s. ifaçısı idi. Geniş idi, yəni repertuarı istər havacat baxımından,
istər söz baxımından geniş idi. Aşıq Ələsgərin demək olar ki, bilmədiyi şeiri yox idi. Qurbani onun sinəsində idi, Abbas Tufarqanlı onun sinəsində idi, Xəstə Qasım onun sinəsində idi və Xəstə Qasımın nadir bilicilərindən biri idi. Kalım
bize geldim ay salam bize geldi. Şama salam şene, şama salam şene, şeye şene. Ay ben pervane sen ol, uyuşam. Ben pervane sen ol, uyuşam. Yanmak için köze, geldim ay köze. Təşəkkür edirəm. Təyyar Bayramovun səsi ümumiyyətlə insan əhval-ruhiyyəsini, həmişə bahar əhval-ruhiyyəsini gətirir. Çox sağ olun. Təyyar Bayramov, xoş gəlmişsiniz. Bəli, üzr istəyirəm. Sözün yeri gəldi. Bəli, bəli. Təyyar müəllim də sözünün yerin biləndir. Özün öyən adamdır. Aşıq Əhmədin ona dair bir şeiri var. Eləsi insanlara dair. Deyir ki, adam oğlu bir məclisə gələndə Qazı-qazı gəl, hər şeydən danışma. Elələr olar. Hələ öyrənməmiş yerin sirrini naqqal-naqqal durub göydən danışma. Günəş üfüqlərdən göstərəcək üzün, ay nura qərq olur, itirir özün. Kəsib müəllimin, alimin sözün, düşük-düşük əlif beydən danışma. Dindirəndə beş farmaşdan söyləyən, alimin elminə rişqən deyiləyən, sən ey tur şairanın dadın bilməyən, Şəkərdən, şərbətdən meydən danışma. Əhməd bir quludur elmin savadın, mərifət ucaldır insan evladın. Yaz, yarat, tarixdə qoy qalsın adın. Hapdan, göftan, haydan, küydən danışma. İnsanların qarşısında gərək sənətkar baş aşağı qalmasın. Hansı sözü desələr gərək xanəndədir, aşıqdır, bunları mütləq bilməlidir. Əlbəttə. Təyyar müəllim, çox sağ olun. Güc insanın silahıdır rəftarda, bəli, mən elə bilirəm. Təyyar müəllim, salamlayırıq sizi, çox sağ olun. Ayrıca bir nəfəs gətirdiniz poeziyanın. Mən də sizləri salamlayıram, fürsətdən istifadə edib bütün televiziya tamaşaçılarını salamlayıram və bizim ustad aşığımızı, aşıq əhlimanı salamlayıram. Hər zaman gənclərə dəstəkdir, belə deyək, bütün ifaçılara, yəni hər zaman düz buyurdu, zəng edib, yəni müəyyən bilmədiklərimizi aşıq havalarını öyrənir, soruşur, o da sağ olsun candan başdan öyrədir. Təbii ki, bugün çox böyük bir ustadın işığına yığışmışıq, belə də onun yaradıcılığını seyr edirik. Ümumiyyətlə, aşıq və xanəndəli sənəti belə birgə qarşılıqlı bir sənətdir. Hər zaman əvvəldən bəri, yəni devri ilə bizim xanəndələrimizin aşıq havalarına müraciət etməkləri və aşıqlarımızın muğamlara müraciət etməyi bu iki sənətin bir ayrılmaz bir
bir-birinə qarşı münasibətli olduğunu görürük. Və o baxımdan da mənim üçün çox fəxr hiss duyuram ki, belə bir görkəmli aşığın, görkəmli el sənətkarının tədbirinə mənə çağırmışsınız və bizim ustadımızla bərabər, gözəl ifasılarla bərabər. Çox sağ olun, o poeziyaya ancaq bizə xəsus gətirdiniz ifanızla. Bəli, var olasınız. Ümumiyyətlə, yaxşı poeziya nədir sizin üçün, Təyyar bəyim? Siz ümumiyyətlə, bu muğam dedikdə, yəni bunun ustadlarımız hər zaman deyir, yarısı bunun sözə bağlıdır. O söz daha gözəl olanda, daha qəlbə yatımlı olanda, o istər ifaçının da yəni ürəyə dəyməli, ürəyə də ifaçının da yəni ürəyindən olmalıdır. Təbii elə bir əsərlər seçirik, elə bir poeziya nümunələrini istifadə edirik ki, o qarşımızdakı, yəni bizi dinləyənlərin də, bizi izləyənlərin də, tamaşaçıların da zövqünü oxşaya bilər. Yaxşı poeziya odur ki, yəni oxuyasan, ifa edəsən və yaxud muğamda oxuyasan və yaxud onu şeir kimi söyləsən, o insanın süzülə gələ qanından belə canından ona ruh verə bilər, yaşamaq əzmi verə bilər deyək. Biz sizdən bir dənə də ifa istəyəcəyik, amma muğamın hansı şöbəsinə köçürdü bu xəncər? Muğamı istəyərdim bir dilkeş muğamı. Dilkeş, inşallah. Bir qədər sonra deyək, bir balaca söhbət eləyək. Deyir, bu qoca dünyanın Əhliman müəllim Aşıq Əhməd yazırdı bir vaxtlar ki, öz qaydası var. Yəni, səni səndən xəbərsiz bu dünyaya gətirirlər. Daha sonra sən də həyatına, ömrünə, gününə məna gətirmək üçün bu işi görmək istəyində olursan. Yəni, söhbət valideyn-övlad münasibətlərindən gedir, ailə münasibətlərindən gedir. Valideyn-övlad. Aşıq Əhmədin bu mövzuda çoxlu sayda şeirləri, qoşmaları var. Yəni, deyir, kim istəyər ki, güləksən, əvəzinə qaratikan çıxa? Yəni, təbiyyəli xarakterli daşıyan istəyirəm. Deyirlər, deyir, böyüyün hörmətin tutmayan övlad yarımçıq mənzilə qalar, deyirlər. Bəli. Dar olar başına, küllü kainat düşmənlərə möhtac olar, deyirlər. Bəli. Bəlkə davını sizlə gedək. İndi yəni, hər kəs böyüklərin cəfasını çəkməlidir. Aşıq Əhmədin şeirinə baxın. Deyir ki, ata-ana sağkən saymayan övlad öləndə hörmətin başına dəysin. Cənazəsi üstə qoparıb fəryad. Həşrin qiyamətin başına dəysin. Atanı, ananı kim çox istəsə, el oba afərin deyər o kəsə, diri vaxtı hörmət etməmsənsə, öləndə hörmətin başına dəysin. Atadır, anadır varlığın canı, onlarsız törüyü böyüyən hanı, şah olsan ziyarət etməsən onu, kişilik xilqətin başına dəysin. Hamısı bunlar Əhmədin qələmindən süzülüb gəlibdir, bu sözlər. Əhməd, ona görə deyirəm ki, Əhməd hər tərəvli şair olub. Misal, onun bir şeiri var, deyir ki, şərdən şər iş törər, xeyirdən xeyir. Xeyrxah adamda ziyan tapılmaz. Ellərin dərdini duymasan əgər, sənin də dərdini duyan tapılmaz. Sən el ilə dolan, el ilə yaşa, səni xoş əməllər qaldırar başa. Süfrən bağlı olsa qohum qardaşa, sənə bitkəsin qiyan tapılmaz. Əhməd, məhli olsun, eşqin həvəsin, səni tanıyanlar afərin desin, çalış təmiz adın ləkələnməsin, ömür ləkəsinin yan tapılmaz. Ay, doğrudan nə gözəl fikirlərdir, bəli. Çox aşırı əhmədim. Mən də onun yaradıcılığında əsas həm də anaxat elə bilirəm ki, o klasik ənənələrlə həm müasirliyi birləşdirirdi. Bəli. Yəni, keçmişi unutmamaq şərti ilə gələcək üçün bir körpü salırdı yaxşı mənada. Dövründə bütün xanəndələr hamısı aşırı əhmətdən oxuyublar. Bəli. Aşırı əhmədin sözlərindən oxuyublar. Rəhmətli Rəhilə Həsənova aşıq. Aha, bəli. Onun bir aşırı əhmətdən bir şeir oxumuş ki, həyat yeni, bahar yeni, il yeni, ellər aşıq yəmək sevər məni, 28 aprel bir may günü Aşıq Əhməd şehrin düzməyə gəlsin. Aynə gəzər. Çox. Bəlkə onu deyirəm, tərcislərindən də danışaq, ya dodaq dəyməzlər daha mənə çox maraqlı gəldi. Yox, dodaq dəyməz, yoxsa dil tərpənməz? Tərcisləri də onun çoxdur. Dil tərpənməz ayrıdır, dodaq dəyməz ayrı. Dodaq dəyməz başqadır. Tərcis, bax, Qəlbinur, tərcisin birindir. Yenə süzdü axtı ala gözləri. Saldın aşıqı nə hala, yar, ayar. Qırdın ürəyini, aldın canını. Sıxartdın köksündən, yara yara, yar. Özün dürdanəsən, adın incidir. Dəhanın qönçədir, dişin incidir. Sənə dəysə görərsən, nə incidir? Köhnə yaralardan, təzə yara, yar. Günəş ol şölənlə nur saç eləsən. Eyləyərsən, özün sarı eləsən.
Ürcah olsan aşık Əhməd, yara sən, görən deyir, nə yaraşır yarayar, görən deyir, nə yaraşır yarayar. Gözəl, Elçin bəyə ötürək gəlin o mikrofonu, o da bir nümunə deysin. Bir yarış keçirdəydi, görək tələbələrimiz bugün nə bilirlər aşık Əhməddən, ifa edirlər. Əlbəttə, buyurun, buyurun, buyurun. Balaca bir sazla müşahidə eləsin, şeir deyilən vaxtı zəhmət olmaz. Deyil. Aha, buyurun, buyurun. Hərbə zorba şeirlərdən. Aha, buyurun. Pərtov, üzü qara, sərt adam, pis danışdın, səndə qalxata var, ha. Talxa da var, ha. Bir məclisə gəldin, bilginən yerin. Bir sözün, dadın, duzun, kəsərin, məndə öz həddini bilməyənlərin, üzr istəyirəm, boynuna salmağa xalta da var, ha. Adamsan, zövq oxşa. Hə, mikrofonu de, adamsan, göz yoxsa. Hə. Dərdlərə şərik ol, qəm-qüssə dağıt. Desəm, məğrur dağam gövdəli palıd. Əhməddə balta da var, ha. Ağzı pərto, üzü qara, bədniyyət. Pis danışdın, səndə qalxata var, ha. Yelmar kimi ora-bura sıçrama, bilginən qarşında talxa da var, ha. Ağıllı fikirləş, get düşün dərin. Bil sözünün dadın, duzun, kəsərin. Məndə öz həddini bilməyənlərin, boynuna salmağa xalta da var, ha. Adamsan, zövq oxşa, göz yaşı qurut. Dərdinə şərik ol, qəm-qüssə dağıt. Desən, məğrur dağam, gövdəli palıd. Əhməddə, külüncdə, balta da var, ha. Sən bir sənət dahissən. Mən sənin evladın ustad, ömür boyu ürəyimdə həkk olubdur adın ustad. Mən cavanam, sən ulusan, qəlbi şeirlə dolusan, aşıqların haq yolusan, sönməz günəş oldun ustad. Əhmədəm xoş niyyətim var, sizi ilə bir söhbətim var, bu qədər ki qüdrətim var, kim olub ustadın ustad? Nə gözəl, ustadın da bir ustadın. Təyyar bəy, gəlin bir dilkeşlə davam eləyək, sonra yenə davam eləyəcək, buyurun. Dərdini bildim.
neçə yol keçdin, qarşına gəldim, sirrini öyrəndim, dərdini bildim. Dünyada bir şey yandım, töküldüm. Dünyada bir şey yandım, töküldüm. Heyif ki sən məni gec başa düşdün. Eşkinə Sağ olun Təyyar bəy, minnətdarıq. Çox sağ olun ki, gəldiniz. İfanızla başqa bir işıq gətirdiniz bugünkü tərtib etdiyimiz bu məclisə, bu proqrama. Minnətdarıq və böyük məhəbbətlə ehtiram ayrılırıq sizdən. Təyyar həmişə məndən soruşur bir şeiri. Aha, bəli. Yadıma düşdü, qoy onu deyim. Bəli. Rəhmətlik Aşıq Əhməd Kəlbəcərə gedəndə 1957-ci, 58-ci illərdə. Orada bir şeir yazıb, Təyyarın çox xoşuna gələn şeirdir. Deyəcəm, sizin də xoşunuza gələcək. Aha, deyin, aha. Bir Kəlbəcərə turşusu üstə gedəndə yığıldı başıma dostlar, tanışlar. Ellər də vurğunu məndən soruşdu. Sanki dağ dilləndi, dindi yamaçlar. Bağda qırqovurlar, düzdə turaçlar. Kür üstə gələndə hündür ağaçlar. Çöllər də vurğunu məndən soruşdu. Neçə toya getdim, səsim oldu zar. Dedilər, hardadır böyük sənətkar? Dolandı başımdan həftələr, aylar. İllər də vurğunu məndən soruşdu. Yaz gəldi, əridi, suya döndü qar. Gül açdı şaftalı, alma, heyvanlar. Sonası çığırışan ayna bulaqlar. Göllər də vurğunu məndən soruşdu. Duydum nəfəsini dağda aranda, ellər ondan dedi məclis quranda, Əhməd axsimlərə mizrəh vuranda, tellər də vurğunu məndən soruşdu, ellər də vurğunu məndən soruşdu. Çox sağ olun. Elimizi var olsun. Çox elimizə sağ olun. Elə bu çıxışınızın solunluğunu gəlin yenə tələbələrinizi də davam elətdirək, Əhrəman müəllim. Hə.
Dedim ay kız yol ver keçim. Dedim ay kız yol ver keçim. Gözəl insaf elə, dedim gözəl insaf elə. Məndən gözəl olmaz dedim, məndən ceyran olmaz dedim, məndən ceyran olmaz dedim. Dedim olar bir söz deyəm, dedim olar bir söz deyəm. Dedim qox tətliyə dəyəm, dedim qox tətliyə dəyəm. Dedim dərdindən xəstə. Deyirlər Əhliman müəllim dəyişmə. Hə, deyir. Qızla oğlanın dəyişmə. Çox sağ olun. Sizi yerinizə alaq, amma o birisi gəlin dostlarınızı, sənət dostlarınızı dəvət edək mikrofonun önünə. Onlardan da bir şey dinləyək. Mən bu arada söyləmi buyurun, buyurun mikrofon qarşısına buyurun. Burada mən əlimə keçdi. Ümumiyyətlə cığalı təcnis. Ümumiyyətlə bu cığalı təcnisin digər təcnislərdən hansı məzmun və məna etibarilə, yəni fərqlənir? Cığalı təcnis, bəli, Əhliman müəllim. Təcnis deyəndə təcnislər cürbəcürdür. Aha, bəli. Müxtəlifdir ümumiyyətlə. Bəli, bəli. Var təcnis, var dodaq dəyməz təcnis. Aha, bəli. Var... Yəni burada qafiyənin, məsələn, misra uzunluğu və qısalığı vardır. Yanıram eşqində pərvanələr tək, çəkmisən sinəmə, bu dağı yar sən. Hə. Əzizinəm bu da var, kəs, doğra, tök. Bu da var. Yar, yox, yarım. Səni mən tək sevənə bil ki azdır, bu da, bu yar. Da yar. Məni məcnundan da betər eləyib. Burada biraz artıq misra uzanır. Bəli, bəli. Əgər dolandırırsan bu dağı, yar sən. Hə. Sevirəm ruhunda mən yar aşığı, hicrinlə qəhr etmə mən yar aşığa. Hə. Aşıq deyir, burada artıq qısa-qısa gəlirik. Hə. Aşıq deyir, o da sən, saldın məni, o da sən. Hə. Ya öldür ya rəhmi ilə, ay yar, bu mən, o da sən. Eşqin zülfüqarıyam, mən yar aşığı, məlahət nəxlinin budağı yar sən. Yarımla saz olsa yar aram, ey yar, yarın hər işinə yararam, ey yar. Təki, mənə yar desən, yarın olum, yar desən. Mənim nazlı şirinim, çal külüngü, yar desən. Bir səndə gözəllik var, məndə məhəbbət, araşdıraq belə öz aramızda. Kimimiz bu işdə etsə xəyanət, gəl istintaq edək öz aramızda. Bir söz deyim, əgər sağsan yada yar, sevən yarı qoyuq demə yada yar.
çək həncəri, kəs bağrımı, ya da yar, ya da sülhə gələk öz aramızda. Yanan mən olmuşam, yandıran da sən. Od vurub cismimi yandıran da sən. Qucuyub Əhmədi yandıran da sən. Oxay deyək, deyək, gülək öz aramızda. Bax, bu təcnislərdəndir. Yəni, söhbətimiz bura gəldi ki, Aşıq Əhmədin yaradıcılığında bütün şeir nümunələrinin hamısı, hamısı çox güclü alınıbdır. Həm də Aşıq Əhmədin özündən də çox insanlar bəhrələniblər Şirvan zonasında. Kürdəmirdə, Kürdəmirdə nə qədər Əhmədin eşqinə şair olanlar olubdur. Fikrət müəllim var Çöyranlıdan, Fərhad var, Fəzail Bağmanlı var, Bağban kəndində Rafiq var. Deyir ki, Fəzail Bağmanlının bir bəndini deyəcəm, deyir, Əhməddən bəhrələnmişəm da. Deyir, dedilər qapına adını yazdır, dil açdı sinəmdə aramla ürək, sən qapına görə tanınmamalı. Qafın sənə görə tanısın gərək. Sözdəki mənaya bax. Və Aşıq Əhmədin yaradıcılığı haqqında çoxlu tədqiqatlar olubdur. Seyfəddin Qəniyev, böyük alimimiz, Yaqut Bahadur qızı, Tofiq Abdullayev. Bunlar Aşıq Əhməd haqqında çox kitablar yazıblar. Seyfəddin Qəniyevin adını çəkdiniz, Əhliman müəllim. Şirvan regionunda 60-dan çox sufi təkkə ocağı var. Belə bir araşdırma aparım. Ümumiyyətlə, bu ocaqların aşıq mühitinə, aşıq yaradıcılığına bir təsiri varmı? Aşıqlıq göydən yerlərə gələndə mələklə gəlir. Aha, bəli. Bu, görünmək bilmir gözlərə, bu qanaq küləklə gəlir. Bu, aşıqlıq vergidir, yollanır haqdan. Bəli. Keçir neçə yol sınaqdan, yaradana inanmaqdan, pak arzu diləklə gəlir. Əlbəttə, aşıqlar, aşıqlara... Aşıqların vergisi haqdan gəlir. Bu ocaqların hamısının gücü var aşıqların sənətində. Bəli, hər şey bir-birinə bağlıdır. Bəli, bu dünya elə belə olmayıbdır. Hələ əlifba meydana gəlməmiş folkloşunas alimlərimizin fikridir. Mənim orta məktəbdə bir müəllimim vardır, rəhmətli Nəsrullah müəllim. Həm dini elmi, həm də sovet elmini çox güclü bilirdi. Salman Müntazla oturub duran adamlardan olubdur. Bəli, bəli. Səməd Durğunla oturub duranlar, insanlardan olubdur. Deyir ki, ayıb ola, dedi. Siz nə danışırsınız, dedi. Aşıqlıq elə-belə sənətdir. Aşıqlıq haqqa aşıqlıqdan başlayır. Aşıqlıq da Adəmlə Həvvadan başlayır. Aha, bəli. Doğrudan da Molla Cümədə də var bu. Deyir ki, aşıqlıq Adəmlə icad olubdur. O Adəm babanın nəvəsiyəm mən. Nə qədər dünyaya ustadlar gəlib, bilin, hamısının ustasıyam mən. Yəni, bunu ona görə deyirəm, o müəllim deyirdi ki, hələ əlifba meydana gəlməmişdi, aşıqlar deyə insanları marifləndirirdilər. Bəli, bəli. Aşıqlıq sənəti, yəni el-el gəzib, diyar-ba-diyar gəzib, radyonun, televiziyanın olmadığı bir dövrdə. Aşıq sənəti pirdir, ləl, cavahirdir, dürdür, ondan baş açmaq olmur, başdan ayağa can sirdir. Aşıq Əhmədin hər bir sözü, deyir ki, gözəllər günəş sək alnı açıqdır, çirkinlər adamdan bürünər ancaq, yarasa eybəcər yarandığından adətdir, gecələr görünər ancaq. Fikir verir, bir bətdir. Bir bətdəki olan aforizmə baxdınan. Deyir ki, pislik pistir deyə bacarar hamı. Yaxşılıq etməyə təpər gərəkdir. Bir meşəni yandırmağa nə var ki? Bircə gül əhməklər gərəkdir. Çox sevdiyim şeylərini də düzdür, doğru. Aşır Əhməd çox... Güclü şair olurdu. Elə siz söyləyə-söyləyə gəlin tələbələrinizi mikrofon qarşısına dəvət edəyib. Buyurun, yaxınlaşırsınız. Bilirsəmi, nazlı mələk, narahatam ey müdam sənsiz. Narahatam ey müdam sənsiz, ey müdam sənsiz, ey müdam sənsiz. Nə bir toya, nə bir yasa. Nə bir toya, nə bir yasa. Qoymamışam ey qədəm sənsiz. Qoymamışam ey qədəm sənsiz. Bizim elli, incə belli. Şirin dilli Leyla, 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 Leyla. Dünyaya gəldiyim xeyli zamandır. Kim desə dünyadan doydum, yalandır. Acı hicranı var,
şirin vüsalın. Əhməd deyir, yara yat ol, ya da şah. Bu dünya heç kimə qalmaz, ey valla. Dostlar, sizə ant verirəm siz Allah. Biri-birinizdən müğayət olun. Əlvida vətənim, torpağım, daşım, qohumum, ağrəbəm, yarım, yoldaşım, həyalı, ismətli, ürək sirdaşım. Ay mələk, ay mələk, sağ-salamat qal, ətrimi güllərdən, çiçəklərdən al. Sənin hüsrün görəndən Hacı Tey məstanəyik. Ol səbəbdən birləşib dövür gündüzə yaxşamamız. Məni kim saxlayacaq əksə dəstəmən. Ömür deyil qoca almışam, ürək deyil yaşa hələ. Allahdan arzum budur ay Səyara xanım, Qarabağ alınsın, sənin bu verilişini Şuşada görür.